Rəfiqə Rəhimli yad olub. Bir ömür yaşamışam uşaqlıqdan, gənclikdən, körpəlikdən uzaqda. Nə layla səsi eşitdim, nə olmadım qucaqda. Ata-ana duyğusu nə deməkdir bilmədim. Atam, anam olsa da yetim dedilər mənə. İndi özüm anayam, almadığım sevgini mən balama vermişəm. Ananın nə olduğunu özüm indi bilmişəm. Düşünürəm ilahi, nələri yaşamamış, nələri itirmişəm. Duyğusuz yaşayanlar, balasını atanlar vicdan əzabı çəkir. Qoy övladım bilməsin atam anam olduğum. Qoy bilsinlər doğmaların öldüğüm. Səsləndirdi Yaqub Mustafayev.